Ve sabah Azerbaycan Silahlı Qüvvələrinin yaradılmasının 103. il dönümünü biz qeyd edirik bu gün tətənili. Ve bu tarixən belə olub. Yani bütün nəinki silahlı qüvvələrdə ve bütün qurumlarda belə olub ki, yeni istehsal vasitələri köhnə istehsal vasitələrin üzərinə qurulub, formalaşdırılıb ve inkişaf etdirilib. Yani köhnə istehsal vasitələri olmadan yeni istehsal vasitələrinin təkmilləşdirmək, formalaşdırmaq mümkün deyil. Çünki ona görə yenidən bu istehsal vasitəsini yenidən yaratmaq lazımdır. Və buna görə də biz bu günləri öz milli tarixi keçmişimizə ilk növbədə minnətdar olmalıyıq. Yəni 103 il bundan əvvəl 26 iyun 1918-ci ildə Müsəlman Korpusu Azərbaycan Xalq Cümhuriyyətinin hökuməti tərəfindən keçirilən yığıncaqda belə qərar qəbul olundu ki, Müsəlman Korpusu əlahiddə Azərbaycan Korpusu kimi adlandırılsın. Və burada onun adı dəyişdirilmədən əlavə, həm də nəinki adı, onun mahiyyəti və məzmunu da dəyişdirildi. Yəni burada onun mahiyyəti, məzmunu ondan ibarətdir ki, yeni yaradılmış dövlət özünün müstəqilliyinin və təmin eləmək üçün mütləq və mütləq özünə silahlı qüvvələr yaradmalı. Bu silahlı qüvvələr dövlətin və ölkənin təhlükəsizliyinin, müdafiəsini təmin eləməlidir. Və o dövrdə Azərbaycan silahlı qüvvələrinin yaradılması istiqamətində aparılan tədbirlərdə Azərbaycan Xalq Cumhuriyyəti ordu quruculuğu siyasətində milli his, milli birlik, milli iftixar, vətənə, torpağa bağlılıq ordu quruculuğu işinin əsas prinsiplərindən idi. Və belə göstərilirdi ki, hər bir zabit, əskər öz tarixini, keçmişini